2024-cü ilin 9 ay ərzində Ermənistanda 47 nəfər polis əməkdaşı narkotik vasitələrdən istifadə etdiyinə görə xidmətdən xaric edilib. Bunu ölkənin Daxili İşlər Naziri Vahe Kazaryan açıqlayıb. O deyib ki, hazırda polis əməkdaşlarının attestasiyası prosesində analoji halların müəyyən edilməsi məqsədi ilə Daxili İşlər orqanlarının əməkdaşları narkotik maddələrdən istifadənin müəyyən olunması məqsədi ilə testlərə cəlb ediliblər.